İlk sevdiğim hanımla evlenmişim. Hayat yoldaşım hiç vakit efirde konak olmayır. Bu hayatı boyu olabilmez. Oğlanlarım efirde görünüp ama hanımım yok. Arvadı çekmek benim hakkımda danıştırmak neye lazımdır? O ali savadlı, danışık kabiliyeti olan biridir. Ama ihtiyaç duymuram. Big Az Qafqaz Info'ya istinadən xəbər verir ki, bu sözləri müğənni Manaf Ağayev Ayzar proqramında deyib. Sənətçi efirdə şəxsi həyatından, xanımı və 3 övladından söz açıb. Bir Allah şahiddir ki, ən qorxduğum yaralı yerim aləmdir. Onlara demişəm ki, bir şey olsa mən sizə heç nə etmərəm, özümü öldürərəm. Onları bu yolla qorxuduram. Ona görə də övladlarımla fəxr edirəm. 3 övladım var. Onlar bir manat belə mənə ziyan vurmayıblar. Bakı balaca şəhərdir. Hamı bir-birini yaxşı tanıyır. Buna görə mən rahat danışıram. Qızım mənə daha çox bağlıdır. O mənimlə nəfəs alır. Qeyd edək ki, sözü gedən proqramda Manaf Ağayevin İlk dəfə toyundan görüntülər yayımlanıb.